Əgər tərəflər arasında sülh müqaviləsi imzalanmayıbsa, nəzəri baxımdan əlbəttə ki, hərbi eskalasiya mümkündür. Və digər tərəfdən biz bilirik ki, sülh prosesinə əngəl olan bayaq qeyd etdiyimiz bir neçə məsələlərdən biri konstitusiya dəyişikliyi ilə bağlı məsələdir. Digəri siz bilirsiniz ki, Ermənistan öz üzərinə götürdüyü öhdəlikləri yerinə yetirmir. Konkret üç tərəfli bəyanatın 9-cu maddəsində Ermənistanın Zəngəzur dənizini açması ilə bağlı öhdəliyi var ki, bu öhdəlik yerinə yetirilmir. Məhz bu da gərginliyin əsas səbəblərindən biridir. Digər tərəfdən Ermənistan savaşdan sonra vəd etdiyi kimi Azərbaycana dəqiq mina xəritələrini verməyib. Bu da başqa bir gərginlik səbəblərindən sayıla bilər. Və ən önəmlisi, əslində ən vacib məqam isə tamamilə fərqli bir istiqamətdədir. O da nədir? Biliriz ki, Ermənistanın Azərbaycanla sərhədlərində Avropa İttifaqının mülki missiya adı ilə yerləşdirilmiş kəşfiyyatçılardan ibarət bir qrupası var. Və bu qrup üzvləri mütəmadi olaraq Azərbaycan-Ermənistan sərhədlərinə gəlirlər və burada binokullarla Azərbaycan tərəfini müşahidə edirlər. Və bunların sırasından iki gün öncə Fransalı bir generalın qoşulduğunu biz gördük. Biliriz ki, Fransız generallardan biri də Paşinyanın hərbi məsələlər üzrə müşaviridir. Və Fransa Ermənistanı bir formada silahlandırıb bölgədə gərginlik yaratmaq istəyən əsas ölkədir ki, məhz Fransanın da vasitəsilə Hindistandan, Fransadan və digər ölkələrdən Ermənistan silah fürsat alıb və 2024-cü il Ermənistanın silah ticarətinə, daha doğrusu silah alınmasına xərcləyəcək nəzərdə tutduğu xərclərin miqdarı 1 milyard 400 milyon dollar həcmindədir. Bu kifayət qədər ciddi rəqəmlərdir və mən düşünürəm ki, Fransa bir formada Güney Qafqaza soxulmaq üçün Azərbaycan-Ermənistan sərhədlərində hansısa bir təxribatı cəhd yaxud təşviq edə bilər. Yəni, bunlar nəzəri baxımdan ehtimal olunan variantlardan sayıla bilər. Çünki bu gərginlik nəyə lazımdır Fransaya? Məhz bu gərginliyin üzərindən Fransa bölgəyə yerləşməsi, bunun üçün də özləri üçün müəyyən bir əsaslar da yaradılar. Diqqət edirsə, uzun müddətdən bəri Ermənistan rəsmiləri o cümlədən Fransa tərəfindən Azərbaycan ittiham olunur ki, güya ki, Azərbaycan ordusu Ermənistan sərhədlərinin içərisində mövqelərə tutub və Ermənistanın güya 150 kvadrat kilometr ərazisi hal-hazırda Azərbaycanın işğalındadır. Məhz belə bir təxribat ola bilər ki, güya Ermənistan ordusu Azərbaycan ordusunun həmin mövqelərdən geri çəkilməsinə müəyyən deyək ki, təxribatlar da əl ata bilər. Yəni, nəzəri baxımdan bunlar hamısı mümkün variantlardır. O baxımdan bir mənalı onu söyləmək olmaz. Baxmayaraq ki, antiterror əməliyyatlarından sonra Azərbaycan və Ermənistan sərhədində keçən bu 4 aydan artıq müddətdə hələlik hansısa bir insident olmuyor.